əsərini də keçibdi. Və mən bunu paylaşmışdım. İlqar Məmmədov Azərbaycanda ola bilər ki, yeganə məhbusdur ki, səhv eləmirəmsə 8 həbsxana gəzirdi. 8 həbsxana. Yəni bunları mən bu yaxınlarda paylaşmışdım. Keçib baxa bilərsiniz. Bakının bütün istintaq təhsil kanallarını, Gəncə, yenidən tikildi Şəkil istintaq təhsil kanalası, oranda qonaq oldu. Ondan əvvəl bir neçə deməli, polis idarələrinin müvəqqəti saxlama yerləri, səhv eləmirəmsə, Mingəçevir, Yevlax. Yəni, istənilən çox ciddi təziklər də üzləşirdi. Bunu mən görürdüm və ümumiyyətlə, yəni gec də olsa çox şadam ki, o azadlığa nail oldu və inanıram ki, o tam bəraət alacaq. Yəni gecik-gecik tam bəraət alacaqdır. Çünki Avropa Məhkəməsinin sonuncu qərarı bütün onun işi üzrə bütün iddiamları darmadağın. Belə. Lapsaya da bilərəm onu. Birinci Kürdəxanıda, yox, əvvəlcə dəyəsin hər hansı ildə istəndir. Ondan sonra Kürdəxanıda, ondan sonra Gəncədə, sonra arada gedirdik, qalırdıq, Yevlax və Mingəçevir ildə istəndir. Ondan sonra Şəkidə, Şəkidən sonra Şüvalanda, ondan sonra hə, iki sayılacaq çəkmiş, 8, doğru, 8 dənə. Bir, onu da deyim ki, dustaqlar arasında belə bir zarafat var, yəni söz. Deyirlər ki, Stalin ara hər hansı bir adamı həbsə atanda, ona əziyyət vermək istəyəndə elə onu bura daşıyırdı. Türmədə qalanda, bir türmədə qalanda adam hər halda nisbətən rahat daşır. Amma bir adama ki, əziyyət vermək istəyirsən, onu, o bu türmələr arası daşıyırsan, o ən böyük əziyyətdir hər halda, yer gəlmişkən, bu dustaq. Hər halda biz buna da dözdük və əziyyət edirəm. Cavad müəllim olmasaydı, Fuad müəllim olmasaydı, Xalid müəllim olmasaydı, əlbəttə ki, bu hamısı daha çətin olacaqdı bunlara, davam edəcəkdir. Buyurun, Fırman. Hələ bu cinayət işi ortalığa çıxmamışdan qabaq, bizim İlqar müəllimlə söhbətimiz olmuşdu və o vaxt mən üzərimi artıq öhdədə götürmüşdüm ki, hər hansı hüquqi problemlər olsa, mən onun hüquqlarını müdafiə edəcəyəm. Və sözün düzü, bu Mingəçevir, üzr istəyirəm, İsmayılı hadisələrlə bağlı cinayət işi üzrə İlqar müəllimi şahid qismində çağıranda, yəni ki, mən elə bir təhlükə görmürdüm. Yəni, mən nəyə əsaslanırdım? Mən bundan əvvəlki təcrübəmə əsaslanırdım. Təcrübəm 82-ci ildən üzvə gəlir. Yəni, heç bir ona qarşı verilə biləcək iddiama əsas yaranmırdı. Lakin buna baxmayaraq, sizə yaxşı məlumdur ki, bu iddiamı verdilər, bu iddiamı qurdular və Ağır Cinayətlər Məhkəməsində, Şəki Ağır Cinayət, Şəki Apellyasiya Məhkəməsində 3 dəfə və Ali Məhkəmənin Cinayət Kollegiyası da hələlik 2 dəfə İlqar müəllimi ağır cinayətlərdə təqsirli hesab etdi. Əlbəttə ki, bununla biz razılaşa bilməzdik və Avropa İnsan Hüquqları Məhkəməsinin indiyə 2 qərarı var və ola bilsin ki, üçüncüsü də bu yaxınlarda çıxacaq. Xüsusilə ikinci qərarında bir mənalı olaraq İlqar müəllimə verilmiş ittihamları təsdiq edə biləcək sübutların olmadığı aşkarlandı. Yəni, çox vaxt uzanmaq istəmirəm, ikinci misal deyim. Bir neçə polis nəfəri və onlarla, belə deyək, onların yaxşı tanıdıqları bir-iki vətəndaş İlqar müəllimə qarşı ifadə vermişdi ki, bəs biz görmüşük İlqar müəllim orada idi, başının ətrafında kütlə var idi, cavan uşaqlar və s. Bunlar onların, belə deyək, bu ifadələri onunla bir mənalı təcrüb olunurdu ki, elə
Union Bank'ın o hadise yerini gösteren bankamatı mevcuttu ve hemen bankamatın video kamerasının görüntüleri vardı işin içinde. İstintakta hemen görüntüleri ehemmiyeti olmayan bir şey hesap etmiştiler. Ama mahkeme iclasında onlar aşkar edilende orada timer de vardı. Orada günde gösterildi, saatte, dakikada. Ve hemen vakti ki göre İlgar Mehmet orada cinayet öğretildi. Orada görünür diye ümumiyetle tekten bir kimlerse sakince gezişirler. Diğer taraftan o zamanki İsmail Rahim İcra Hakimiyeti başçısı müsahibe verir. Məhz həmin vaxtı ki, güya İlqar Məhmədov orada cinayət öyrədir. Və neyinki istisna edir ki, həmin vaxtı orada hər hansı bozuntu, hər hansı toxuşma, hər hansı ixtisas yoxdur. O deyir ki, ümumiyyətlə, axşam vaxtı da, hava qaralandan sonra da bunun edilməsi istisnadır. Və belə bir sübutlar olan yerdə, hələ mən onu demirəm ki, İlqar Məhmədovla orada olan Nazim müəllim, rəhmətlik Nicat Məlikov və digər bir çox jurnalistlər və s. Onlar da hamısı deyirdi ki, İlqar Məhmədov İsmaili şəhərində olan dövrdə heç bir toxuşma yox idi. Kütləvi informasiya vasitələrinin screenshotlarını təqdim elədik ki, heç bir kütləvi informasiya vasitəsinin məlumatlarında, lentində həmin vaxt üçün, deyək həmin vaxt üçün, plus 3 saat ondan sonracında heç bir ixtişar haqqında məlumat yoxdur. Yəni, bunların müqabilində İlqar Məhmədovu təqsiri hesab etdilər. Avropa İnsan Hüquqları Məhkəməsinin qərarı çox önəmlidir. Hər ki qərarı çox önəmlidir. İnsanları bu dərəcədə əzadir. Şəkildə məhkum etmək olmaz. Bu dərəcədə əsasız şəkildə məhkum etmək olmaz. Və indi siz təsəvvürünüzə gətiriniz. Əgər cəmiyyətdə kifayət qədər tanınmış bir insan, İlqar Məhmədov kimi Şəhvə qanım gəldi. Hab günüz mübarək. İlqar Məhmədov kimi insana qarşı belə hərəkətlərə, qərarlara yol verirsə, görürsə indi vəziyyət nə yerdədir? İndi belə bir vəziyyətdə əlbəttə ki, ən çətin, ən böyük çətini İlqar müəllim içindir. Yəni, 5 il yarımdan artıq, 6 ilə yaxın müddətdə əbsdə qalmaq, özdə daim psixoloji və bəzi hallarda fiziki keçən psixoloji təzyiq altında qalmaq, əlbəttə ki, bu hər adamın işi deyil. Lakin həmin işdə biz onun da şahidi olduq ki, onlar, belə deyək, İlqar Məhmədovu həbsə atanlar nəinki ona qarşı təzyiqlərə yolu verirlər. Onlar vəkilləri də, İlqar Məhmədovla eyniləşdirək, vəkilləri qarşı da təzyiqlərdən əl çəkmirlər. Yəni, indi Allah'a şükür, İlqar Məhmədov azaldıqdadır. İndi inşallah ona qarşı tətbiq edilmiş məhdudiyyət tədbirlərini də aradan qaldırmağa çalışacaq. Bu qədər. Bir məsələni əlavə edin. Deməli, bilirsiniz ki, birinci Avropa Məhkəməsində birinci qərar göstərmişdi ki, 18-ci maddə, konvensiyanın 18-ci maddəsi. 18-ci maddə nədir? Yəni, siyasi səbəbə, orada göstərilib, açıq göstərilib ki, məni susturmaq məqsədində Azərbaycan məhkəmələri məni həbsə atmış. Bu anlaşılır da. Bax, bu... Bu əslində kriminal əməldir. O hakimlər, hansı ki bu əməli ediblər, onlara qarşı cinayət işi qaldırılır. Onların sayı 19 nəfərdir. Yəni, məni 2013-cü ildə həbsə atan, sonra biz apellyasiya veririk, apellyasiya qərarlarını qüvvədə saxlayaq. Ondan sonra, deməli, həbs müddətini uzadan, bilirsiniz ki, məhkəməyə qədər mənim həbs müddətimi neçə dəfə uzatdılar? 3 dəfə mi?
və bütün bunları biz apellyasiya məhkəməsinə verdik və bu toplam eləyir 19 nəfər hakim. Onlar mənim həbsimdə birbaşa rol oynayıblar. Azərbaycan cinayət məcəlləsinə uyğun olaraq bu cinayət əməlidir. Bilə-bilə qanunsuz və qərəzli məhkəmə qərarının çıxarılması cinayətdir və bu cinayətə görə insanlar həbs edilməlidir. İçəridə olanda 2015-də mi deyəsən, mayında mən deməli, bir müraciət göndərdim Fuad müəllimin yardımı ilə Azərbaycan prokurorluğuna. Bəs bu insanların cinayəti haqqında sizə məlumat verirəm. Bunlara qarşı hər hansı bir tədbir görülməlidir. Mən məhkəmədə bunu sübut eləmişim. Oradan tamamilə belə ya boş bir kağız gəldi, heç bir məzmunu olmayan. Mən bu işin dalıca gedəcəm. 19 nəfər hakim necə olursa olsun cinayət məsuliyyətinə cəlb edilməlidir. Çünki Avropa Məhkəməsinin qərarı var. Qərəzlə mənə qarşı çıxarılmış məhkəmə qərarı var. O məhkəmə qərarını kimlər çıxardı? Hakimlər. O hakimlər cinayət məsuliyyətinə cəlb olunmalıdır. Bu məsələni daha ardıca düşəcək. Onun mən deyə bilərəm, Taqdir müəllimin sualına, həm də bayaqlı sualına cavab olaraq. Buyurun, Xəlil. Bildiyiniz kimi, Ülvar bəy həbs olunan 2013-cü ildə ayından mən vəkillikdən uzaqlaşdırıldım. 2014-cü ildə qadın onuna qədər mən Ülvar bəyin vəkili olmuşam. Xəlil deyil, uzadan olaracaq sualı verəm. Olar. Təkrarlayayım ki, 2013-cü ilin fevralından 2014-cü ilin dekabrına qədər mən İlqar Bəyin vəkili olmuşam. Mən hüquqi sürəc barədə çox danışmaq istəmirəm. Bildiyiniz kimi, Azərbaycanda avtoritar sistemin təsiri altında hüquq müstəfisi dərin deformasiya yoxdur. Yəni, burada hüquq yoxdur. Bunu təxminən necə izah edəmək olar, nəyə bənzirəcək? Bu, şumluqda buzüstü haqqı oynamağa bənzirəcək. Yəni, mümkün deyil, burada hüquq müstəvisində nə isə əldə eləmək mümkün deyil. Bu müstəvi tam deformasiyadır. Mən burada səslənən bir-iki suallara cavab vermək istəyərdim. Bir, İlqar bəyin həbsi ilə bağlı sual verir, bir həbsinin səbəbləri ilə bağlı sual verirlər. Sizin diqqətsizə bir məqamı çatdırım, İlqar bəyin 4 vəkili var idi. O vəkilərdən yalnız məni vəkilikdən uzaqlaşdırdılar və yalnız mən real idarə heyətinin üzvü olan vəkilidir. Yəni, bu nəyə xidmət edirdi? İlqar bəyi real siyasi prosesdən uzaqlaşdırmağa xidmət edirdi. Səbəblərdən də biri buydu, ən vacibi buydu. İlqar bəy realın siyasi fəaliyyətindən uzaqlaşdırılmalıdır, neytrallaşdırılmalıdır və onun bütün fəaliyyəti vakallaşdırılmalıdır. Və bu özü də göstərir ki, İlqar bəyin həbs olmasının səbəbi onu siyasi prosesdən uzaqlaşdırılmalıdır. İkinci bir məsələ, burada bəhs istəndirdi, penitensiyar xidmətlə bağlı. Qeyd edeyim ki, artıq ümumiyyədə belə bir yanlış var, mən qısa toplayacağım, bu bizim siyasi həbslərlə çox bağlı olan məsələdir. Ümumiyyədə belə bir yanaşma var ki, ümumiyyətlə nəzəriyyəyə görə cəza nə üçün? Cəza şəxsləri yenidən cəmiyyətə qazandırmaq üçün. Yenidən onlara tərbiyələndirmək, yenidən cəmiyyətdə qazandırmaq üçün. Dünyada artıq qəbul olunan yanaşma budur ki, həbs, azadlıqdan məhrum etmə kriminal şəxsləri cəmiyyətdə qazandırmır. Ona görə dünyada həbsxanalar azalır, azadlıqdan məhrum etmə növbədə cəzaların tətbiqi praktikası azalır. Amma Azərbaycanda bu proses baş verir. Səbəbi nədir? Səbəbi çox bəsitdir. Əgər adamlar həbsxanalar saxlamasalar, siyasi rəqibləri ilə hansı şəkildə mübarizə apararlar? Bunlara həbsxana, o biri şəxslərin həbsdə saxlanmasından daha çox siyasi rəqiblərin etirazlaşdırılması üçün lazımdır. Baxın, o problemin penitensiar sistemin çox dərin islahatlara ehtiyacı var. Amma bu islahatlar siyasi həbsləri yekunlaşdırmadan mümkün deyil. Çünki siyasi həbs bunlara məcbur edir ki, belə bir xidmətlər saxlasınlar, belə bir vasitələrdən istifadə eləsinlər. Bu, qısa bu şəkildir. Təşəkkür edirəm. Şəlil xanım, bugün sizin gününüzdə xüsusi ayrıca olaraq bu, yəni, həbsə güzün yaxşı aparırdı mı? Çalışırdınız.
Evvela çok teşekkür ederim Kamil'e, tebrikliyorum için. Çok sağ olun, günler için de çok sağ olun. Sürpriz oldu sözünüzü ve biz isterim. Bizden de tebrik kabul edeyim de. Çok sağ olun, Ahmet teşekkür ederim. Çok sağ olun. Ve burada artık resmi şekilde görmeyi tebrik ediyorum. Azamlığa çıkmakla alabilen nihayet ki neçe bin bilen esassız, kanunsuz olarak insanı hapiste saklayandan sonra 5 yıl yarım hapiste kalandan sonra nihayet ki İlgar benim hak ettiği azalığa kavuştum. Bundan bağlı tebrik ediyorum ve bundan sonraki faaliyetine uğurlar arzu ediyorum. Siyasi faaliyetinde hem de ümmetli hayatımda. Hapiste özünü necə aparırdı sualına gələndə İlgar Bey'lə mən ceza çekme müəssisində görüşürdüm. Və deməliyəm ki, ceza çekme müəssisinin rəhbərliyi və əməkdaşlığı heç də buna çox şad deyildilər, sevinmirdilər və hər cür əngəllər törətməyə çalışırlar ki, vəkil necə deyim, bezsin, tez-tez gəlməsin, artıq o qədər maniyələr törədirlər. Mən sizə deyim ki, sənəd yoxlamaq bunların ən belə yüngül bir şeydir. Mənim pul kisəmi yoxlamaqdan tutmuş, nə bilim nələrə kimi. O qədər məni bezdirdilər ki, elə olurdu ki, 2 saata yaxın orada əngəl törədib içəri buraxmırdılar. Ondan sonra da bir saat yarım hələ İlgar bəyi çağırmırdılar ki, mən, yəni vəkil doğrudan da bezsin orada saatlarla vaxt itirəndən sonra, bir də nə bilim, tez-tez gəlməsin. Amma buna baxmayaraq, bizdən bir möhkəm çıxmışdı. İlgar bəylə deməli çalışırdıq ki, heç bir əlaqə kəsilməsin və orada tək qoyulmasın və mən bilirəm ki, Fuad müəllimə nə qədər təziqlər də göstərilibdir və yaxud çalışıblar ki, doğrudan da İlgar bəyi təcrid olunmuş vəziyyətdə saxlasınlar. Bu da aydın məsələdir ki, Xalit bəyin dediyi kimi hansı məqsədlərə xidmət edirdi. Amma bu yenilik deyil ki, bu yəni ki, artıq çoxdan da gördüyümüz, müşahidə elədiyimiz bir metodlardır və ancaq buna ümid qalır ki, nə vaxtsa Azərbaycanda siyasi məhbus olmasın deyə, onlar da belə bir əziyyət çəkimsinlər, nə vəkillər, nə siyasi məhbuslarla. Özlə ki, bu cür İlgar bəy kimi möhkəm çıxan siyasi məhbuslarla. Çox sağ olun, Şəhər xanım. Sonunda mən onu deyim ki, burada bəzi məsələlər hansı ki qeyd olundu, yəni ustağın yanına gəlib getmək, müdafiəsinin keyfiyyətli müdafiə ilə onu təmin etməklə bağlı məsələlər, onlar tək mənə aid deyil. Azərbaycandır ki, digər siyasi və qeyri-siyasi məhbuslara da aiddir və ona görə mən onların hamısını əlbəttə ki, peşəkar hüquqşünas deyil, insan haqları müdafiəçisi çevrələri ilə müzakirə edəcəm. Sual-cavab sonuncu bir 5 dəqiqə maksimum. Sualım var, Natiq bəy, qeyd alıcam. Bir sual. Əgər suallarınız bu hissəni bağlıyırsa, növbəti sizə... Mənim sualım bu hissəni bağlıdır. Vəkilləri çox gözlədik bu hissəni. Sizdə bu hissəni bağlıydı. Ancaq bu hissəni bağlıydı. İsmail İslamoğlu, Kanal 13. İlgar bəy, həbsdən söhbət düşdü və içəridə sizə qarşı hər hansısa bir təziqlərin olmasından münasibətdən, sizə münasibət içəridə necə idi bundan bağlı sualımız var. Fuad bəy də vəkilinizlə bu barədə danışdıq. Mənə münasibət içəridə, belə deyim də, ilk 3 ili söhbət dövlət tərəfindən, dövlət tərəfindən ilk 3 il çox əziyyətlərdir, çox. Ondan sonra bunların hamısı deyək ki, 2015-ci ilin sonuna qədər davam edir. 2015-ci ilin sonuna qədər, ondan sonra müəyyən insidentlər oldu, onları biz ictimaiyyətə də çatdırmışdıq və beynəlxalq ictimaiyyətə də çatdırmışdıq və çox artıq, yəni o həddindən pis bir səviyyəyə qalxmışdı bu təziqlər. Ondan sonra bir nöqtədə hökumət tərəfindən mənə xəbər gəldi ki, daha qutardıq, daha sənə təziqlər var. Mən əvvəlcə inanmadım. Amma son 2 il yarımı fərdi təziqlə, fərdi şəxsən mənə yönəlik, yəni oradakı qalmağımla bağlı təziqlər dayandırılsa da məlumat axınında olan problemlər qalırdı. Məsələn, vəkillərin kağız gətirə bilmirdilər, gec gələndə gec görüşüb, gec buraxırdılar, mənim gec çağırdı. Elə şeylər olur. Yəni ki, amma ki, o əzab vermək tipli. Əziyyət vermək tipli
fiziki. O cümleden fiziki. Təzyiqlər. Onlar 3 il ərzində, ilk 3 il ərzində olmuşdu və həmişə məni gərgin vəziyyətdə saxlayıb. Son 2 il yarımda əsas çətinliklər vəkil xidmətlərinə, vəkillərin mənim müdafiəsinə çətinliklərin yaranılması ilə bağlı. Üç istəyirəm formalarını. Hə, onu deyəcəksiniz. Bu məsələləri yenə də deyirəm, hal-hazırda mətbuatla müzakirə etməyə ehtiyac yoxdur. İnsan haqları müdafiəçiləri ilə, çünki onlar, bilirsiniz, onlar vacibdir. Tək mənə görə vacib deyil, onlar prinsip etibarilə vacibdir. Və onlara insan haqları müdafiəçiləri ilə mən işçi qaydada müzakirə edib çözüm yolunu tapmağa çalışacağım. Başqa imkanları da dəyərləndirəcəm. Ola bilər mən bu mövzulara qayıdım. Ola bilər mən bu mövzulara qayıdım. Bu da asılıdır, bundan sonra dövlətin mənə qarşı özünü necə göstərməsinlər. Ondan da asılıdır. Çünki, bilirsiniz, hər şeydə keçmək olmur. Əgər nəyisə keçirsənsə də, onun əvəzində layiqli münasibət olmalıdır. Dövlətin mənə münasibəti layiq olmayınca, mən bu məsələlərə dönə bilərəm. Amma istəmirəm. Buyurun, sizinlə mənəsiniz. Gülnaz Yəməli, İlqar Bey, keçmiş məktubların... Onlar haqqında jurnalistlərin dediyi ifadələrdən danışdı. Sizin həbsinizə qərar verənlərdən, yəni təqdimat edənlərdən biri də elə keçmiş məhkəmə idi. İsmailinin polis rəisi Qocayev. Xeyr, mən məhkəmə, mən 19 hakimdən danışıram. Biz sözünüzü kəsəm. Yox, sualım başqadır, başqadır, sualım. Sözünüzü kəsəm, onu da deməliyəm. Baxın, mən niyə vəkilləriyəm? Prokuror istədiyini yaza bilər, fantaziyasını yaza bilər sənədir. Polis fantaziyasını yaza bilər sənədə. Azərbaycanda haqların müdafiəsinin sonuncu nöqtəsi, sonuncu deməli, səngəri vəkillər, onlar dururlar orada. Və onlar azdırlar, onlar öz mənəvi məsuliyyətini anlamalıdırlar.